ATV xəbərə baxırsınız. İyunun 24-də Bakı Expo mərkəzində yerli şirkətlərin tanıtım sərgisi açılacaq. Bu il 5-ci dəfə keçiriləcək sərgidə qida, İKT, təhsil, inşaat, sənaye, logistika, tekstil və digər sahələrdə fəaliyyət göstərən 150-dən çox yerli şirkət məhsul və xidmətlərini nümayiş etdirəcək. Sərginin məqsədi Azərbaycan şirkətlərinin fəaliyyətini geniş kütləyə tanıtmaqla yeni bazarlar açmaqdır. Ziyarətçilər müxtəlif sektorlarda fəaliyyət göstərən şirkətlərin yeni məhsul və xidmətləri ilə də yaxından tanış ola biləcəklər. Onun da deyək, hörmətli tamaşaçılar, sərgi günlərində Koroğlu metro stansiyasından Bakı Expo mərkəzinə ödənişsiz marşrut fəaliyyət göstərəcək.